Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən ara sıra kanalımızda sizə faydalı proqramlar barəsində məlumat verirəm. Bu səfər sizə Samsung'a aid SmartThings proqramı barəsində məlumat vermək istəyirəm. Bu proqram vasitəsilə siz, əgər sizin evinizdə Samsung'a aid avadanlıqlar varsa, bu proqram vasitəsilə siz onları idarə edə bilərsiniz. Proqram Play Market'dan yükləyirsiniz, qeydiyyatdan keçirsiniz, account yaradırsınız, Smart Samsung account yaradırsınız və ondan sonra proqrama daxil olursunuz. Proqramda qısaca olaraq məlumat verim. İlk səhifədə seçilmişlərdir, ikinci bölmədə avadanlıqlardır, üçüncü, dördüncü və axırda beşinci menu bölməsidir. Profiliniz burada olacaq. Qısaca olaraq məlumat verdim sizə, yerdə qalanlarını siz proqramı yazıb özünüz tanış ola bilərsiniz. Daxil olursunuz avadanlıqlar bölməsinə. Biz burada avadanlıqlar da yarada bilərik və eyni zamanda otaqlar da yaradacı maraqlı bir proqram düşünüblər. Misal üçün bizim evdə əgər bir neçə otaq varsa və hər otaqda ayrıca avadanlıqlar varsa, biz otağı yaradıb və avadanlıqa həmin otağa əlavə edəcəyik. Tutaq ki, deyirəm, iki otaqdır, iki otaqda başqa-başqa televizorlar varsa, bu televizorları bir-birindən ayırmaq üçün otaqlar yaradacaq və həmin otaqlara da həmin televizorları əlavə edəcəyik ki, qarışıqlığı düşməsin. Seçilmişlər bölməsi, burada seçilmişlərə əlavə edə bilərsiniz. Biz keçirik hələlik məhsulları əlavə etməyə. Davayt ustrosta vurursunuz və bizə aid olan istədiyimiz məhsulları seçə bilərik. Burada televizor ola bilər, kondisioner ola bilər, paltaryan ola bilər, xaladiyan və s. Daxil edirik. Gəlin biz televizordan başlayaq. Televizorun üzərində klik edirik və Bluetooth yer gəlmişdən açıq olmalıdır və proqram televizoru axtarır. Artıq əlavə olundu, səhv etməmsə, Nokia zavodu zal. Nokia. Buradan biz otağı əlavə edirik. Bizim televizorumuz qonaq otağındadır. Gördüyünüz kimi burada müxtəlif otaqlar təqdim edir proqram. Burada qonaq otağı, mətbəx, yataq otaqları, uşaq otağı, ümumi otaq, hamam, salon, qardiyorob və s. Hətta küçəni də əlavə ediblər, çardağı da əlavə ediblər və s. Bizə lazım olan əsas mətbəx, qonaq otağı və yataq otağı olacaq. Qonaq otağını biz əlavə etdik. Elə adı olduğu kimi qalır və hazırdır düyməsini vururuq. Növbəti səhifəyə keçirik. Darta göz özü də yazıda televizoru yandırın. Televizorumuz onsuz da yanır, açıqda işləyir. Və televizorun adı da burada əks olundu. Üzərinə klik edirik. Bizim akkauntumuz açılır. Davam edirik. Qəbul edirik ki, bizim akkauntdur bu. Gördüyünüz kimi podключено yazıldı. Televizyonun adını da dəyişə bilərik lazım gəlsə. Amma dəyişməyək, olduğu kimi qalsın. Və hazırdır düyməsini vururuq. Gördüyünüz kimi televizorumuz əlavə olundu. Həmin bu hissə. Sonra burada digər otaqlar da yarada bilərik. Gördüyünüz kimi bu problemi.com-la kimi otaqların əlavə olunması. Tutaq ki, biz mətbəxə də əlavə edə bilərik. Bura hazırdır. Bir neçə otaqlar yaratmaq olar. Bizə hal-hazırda vacib deyil. Sonra buradan həmin otaqları seçə bilərik. Tutaq ki, biz keçib hal-hazırda mətbəxdə hər hansı bir avadanlığı əlavə edə bilərik. Amma orada hal-hazırda bizdə Samsung aid məhsulu yoxdur. Ona görə də biz elə qayıdırıq qonaq otağına və gördüyünüz kimi televizor buradadır.
Üzərinə klik edirik. Açıldı. Belə bir variant. Biz artıq uzaqdan idarə edə bilərik televizorumuzu üzərinə klik etməklə. Gördüyünüz kimi pulta oxşar bir menyu açıldı. Burada rəqəmlərdir. Burada kanallardır. Burada sizdə əgər səhv etməsi bu joystick üçündür. Bizdə televizyon pultunda joystick yoxdur deyə biz elə qayıdırıq köhnə menyuya. Və gördüyünüz kimi burada kanallar var. Rəqəmlər var. Mən indi sizə televizoru göstərə bilmirəm. 2-ni basdım artıq məndə. Bizdə 2-ci kanala çevirdi. Burada səsi artırmaq olar. Hal-hazırda səsi eşidirsiniz. Televizyon səsini artırdıq və azaltdı. Və keçirik 3-cü kanala. Hal-hazırda burada CBC Sportdur və birazdan futbol başlayacaq. Futbol həvəskarları üçün. Və digər knopkalar var. Siz bu proqramı özünüz incələyə bilərsiniz. Daha yaxından tanış ola bilərsiniz. Geri qayıdırıq. Və burada bayaq dediyim kimi seçilmişlər var. Və burada istədiyiniz məhsulu seçilmişlərə əlavə edə bilərsiniz. Yaddaşa veririk. Artıq tutaq ki, sizin avadanlıqlarınız çox ola bilər. Amma onlardan ən çox istifadə etdiklərinizi bu seçilmişlə bölməsinə əlavə edə bilərsiniz daha rahat olması üçün. Hal-hazırda mən gördüyünüz kimi burada proqramın üstərindəki power düyməsini vurdum və televizor keçdi. Bir dəfə də power düyməsini vururam və televizorumuz işə düşür. Mən hal-hazırda onu çəkib sizə göstərə bilmirəm, çünki telefon məndə artıq məşğuldur. Amma bu telefonla mən artıq qoşulmuş televizorumuzu istifadə edirəm. Düşünürəm sizə faydalı bir video oldu. Yeri gəlmişkən bizim kanalımızda televizora aid və telefonlara aid maraqlı videolar var. Rəydə və məlumat bölməsində onları linklərini atacağım. Baxa bilərsiniz, tanış ola bilərsiniz. Ümid edirəm maraqlı olacaq sizə. Eyni zamanda kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Təşəkkür edirəm izlədiyiniz üçün.